Ordubad rayonunda əhalinin rahat yaşayışına xidmət edən quruculuq işləri cari ilin ötən dövründə də uğurla davam etdirilib. 2022-ci ilin yanvar-iyul aylarında Ordubad şəhərinin Heydər Əliyev prospektindəki 82 nömrəli yaşayış binasında əsaslı təmir işləri, Kələki, Unus, Pəzməri, Azadkənd və Xanağa kəndlərində kompleks quruculuq tədbirləri davam etdirilib. Sözü gedən dövrdə Dırnız, Kələki, Unus, Pəzməri kənd yolunda əsaslı təmir işləri aparılıb. Ordubad və TV su elektrik stansiyalarının tikintisi davam etdirilib. Rayonun Anaqud kəndində Yeni street mərkəzinin istifadəyə verilməsi bu bölgəyə turist axınını artırıb. Ordubad şəhərindəki qədim Cümə məscidində bərpa işlərinin davam etdirilməsi isə dini mənəvi dəyərlərimizə hörmət və ehtiramın növbəti ifadəsi kimi rəğbətlə qarşılanır. 2022-ci ilin 7 ayında iqtisadiyyatın və sosial sahələrin inkişafı üçün rayonda bütün maliyyə mənbələrindən əsas kapitala 36.860.000 manata yaxın və ya 2021-ci ilin müvafiq dövrü ilə müqayisədə 1.8% çox vəsait yönəldilib. Bu dövrdə tikinti araştırma işlərinə qoyulan vəsaitin dəyəri 1.3% artaraq 35 milyon 356 min manata ötüb. Geniş miqyaslı quruculuq və sosial iqtisadi inkişaf tədbirlərinin əhatəsində ordubaddılar sabahı daha böyük inamla yaşayır, qrup yaradır, bol məhsul istehsal edirlər. Bunun nəticəsidir ki, rayonda 2022-ci ilin yanvar-iyul aylarında 5 milyon 59 min manatlıq, yaxud 2021-ci ilin müvafiq dövrünə nisbətən 4.5% çox sənaye məhsulu istehsal olunub. Rayonun iqtisadiyyatının əsasını kənd təsərrüfatı təşkil edir. Buna görə də aqrar sektorun inkişafı daim diqqətdə saxlanılır. Əhalinin məşğulluq səviyyəsi yüksəldilir. 2022-ci ilin məhsulu üçün rayonda 3937 hektar sahədə əkin aparılıb. 1800 hektar dənli və dənli paxlalı bitkilərin əkini sahəsindən 5155 ton, 530 hektar buğda əkini sahəsindən 1594 ton, 1077 hektar arpa əkini sahəsindən 3069 ton, bar verən meyvə bağlarından 938 ton məhsul yığılıb. Sahibkarlara kreditlərin verilməsi Naqçivan Agroleasing açıq səhmdar cəmiyyətinin xətti ilə texn qalara və kübrələrin güzəştli şərtlərlə satılması kənd təsərrüfatının inkişafında mühüm əhəmiyyət kəsb edir. Kənd təsərrüfatının əsas sahələrindən olan heyvandarlığın inkişafı istiqamətində də ardıcıl tədbirlər həyata keçirilir. 2022-ci ilin yanvar-iyul aylarında Ordubad rayonunda diri çəkidə 2600 tona yaxın ət, 4586 ton süd və digər heyvandarlıq məhsulları istehsal edilib. Son illər rayonda ekoloji tarazlığın qorunması istiqamətində də tədbirlər davam etdirilib. Yaşıllaşdırma aksiyaları yolu ilə Yerli iqlim və relyefə uyğun meyvə sortlarından ibarət hektarla meyvəbağı salınıb. Cari ildə yaz əkinləri dövründə rayon ərazisində 7.1 hektar yeni bağ salınıb. 7.5 hektar sahədə bərpa işləri aparılıb. Sahələrə 6125 meyvə, 725 meşə və həmişə yaşıl tinc, 11800 gül və bəzəkə kolları əkilib. Ümumiyyətlə 50 mindən artıq əhalisi olan Ordubadda bütün sahələrdə inkişaf gedir. Rahat yollar, müasir sosial obyektləri və bir də əhalinin qrup yaratmaq əzmi və zəhmətsevərliyi bu diyarın gözəlliklərinə hər il yeni naxışlar vurur. Bütün bunlar əhalinin rifah halının yaxşılaşdırılmasında mühüm rol oynayır. Hafizə Əliyeva, Şəbnəm Həmzayeva, Əmin Novruzov xəbərlər.